Salam değerli dostlar, gəlin halogenitlər haqqında məlumat verək sizə. Halogenitlər nədir ümumiyyətlə? Bilirik ki, halogenlər hansılarıdır? Floridi, xloridi, bromidi və yodidi. Düzdürmü? Bunlar halogenit dedikdə, yəni hidrogen halogeni nəzərdə tuturda. Yəni hidrogen halogeni nəzərdə tuturanda H-flor, H-xlor, H-brom və H-yod. Bax, bunlar nəzərdə tutulur. Yəni halogenit budur. Florid, turşu su, flor, flor. Rid. Çünki deyirik, oksigensiz turşudan sonra idlə qutarır. Florid turşusudur. Bu nə idi? Xlorid turşusudur. Xlorid. Bromid. Bromid və yodid. Yəni yodid turşusu, bromid turşusu. Yəni yodid budur. Brom varsa bromid. Xlor varsa xlorid. Flor varsa florid. Yəni bu turşular adlanır halogenidlər. Uşaqlar, halogenidlər bir də yadında salaq. H-flor, H-xlor, H-brom və H-yod. Uşaqlar, bu istiqamətində polyarlıq mütləqətdən çıxarmıyor. Polyarlıq azalır. Yəni, sizdən soruşsalar ki, polyarlığı müqayisə edin. Deyirsiniz, H-florun polyarlığı böyüdür, H-xlordan böyüdür, H-bromdan böyüdür, H-yorddan. Bax, bu dördlərə düşür. Dördüncü qruplara buna uyğun məsələ salınır. Yəni, bax, bunu deyirsiniz ki, deməli, polyarlıq hansında böyüdür? H-florda. Sonra H-xlorda, sonra H-bromda, ən azansındadır, H-yorddadır. Bunu da bildik. Necə alırıq bəs? Sənayidə məsələn götürürəm hidrogen, üzərinə gəlinsin xlor 2. Bax sənayidə işıq şüaları qoyurlar. Sənayidə rahatdır da. Yəni həmin dəqiqə H-xlor alırlar. Yəni sənayidə laboratoriya şəraiti istifadə etmirlər. Bilirik ki bir sənayi alıram, bir də laboratoriyada alırdım. Yəni götürürdüm hidrogen üzərinə xloru, alırdım H-xloru. Bir də biz demişdik ki, kalsium flor 2 florun əsas birləşməsidir. Kalsium flor 2 üzərinə sulfat gəlirlər, H2SO4. Alırlar kalsium SO4 və H-xloru. Görürsüz, H-xloru aldım burdan. H-flor burdan aldım, H-xlor da hidrogen üzərinə xlor gəlməklə. Bax, bunlar sənayidir. İkisi alınması sənayi üsulu idi. Gəlin laboratoriyada alaq. Laboratoriyada bir üsulunu alacağım mən. Laboratoriyada hansı üsulunu alacağım? Bax, bu reaksiyanı. Natrium xlor plus yenə H2SO4 gəlməklə. Yenə natrium 2SO4 üzərinə gəlinsin H-xlor. Gördüyü yenə H-xloru aldım. Bax, yətdə saxlayaq. Sənayidə. Rəngini dəyişdirəcəm. Deməli, hidrogen üzərinə xlor gəlməklə. Bir də kalsium xlor üzərinə sulfat gəlməklə. Kalsium SO4 plus H-xlor. Laboratoriyada isə natrium xlor plus sulfat alınır. Natrium kesodik plus H-xlor. Aldıq belə. Uşaqlar, bəs kimyəvi xassəsinə gəlin bunların reaksiyasına baxalım. Görək necə reaksiya daxil olurlar. Uşaqlar, bilirik ki, elementlərimiz sırasında, baxın, aktivlik sırası hansı idi? Litium idi, kalium idi, kalsium idi, natrium idi, magnezium idi, bir də alüminium idi. Litiumdan alüminium arası yerləşən elementlər sayırdıq da bunları. Litium, alüminium. Görürsün, litium, alüminium arası yerləşir. Sonra litium, kalium, kalsium, natrium, magnezium, alüminium. Sonra sink idi, xrom idi, dəmir idi, deməli qala idi, qurğuşun idi, sink, dəmir, nikel idi. Düzdür, sink, xrom, dəmir, nikel. Bu istiqamətdə isə alüminiumla hidrogen arası yerləşirdilər. Çünki hidrogendən sonra yerləşən elementlər hansıdaydı? Mis idi, civə idi. Gümüş idi, qızıl idi, platin idi ki, bunların heç biri, demək olar ki, bunların heç biri H-xlor ilə reaksiya daxil olmaz. Baxın, bunlar H-xlor ilə reaksiya daxil olmaz. Yəni, hidrogen halogenidlə bunlar reaksiyası yoxdur. Məsələn, sizə veriblər natrium plus H-xlor, kalsium plus H-xlor, alüminium plus H-xlor, bir də, indi bunları yazaqın. Həmin dəqiqə nədir? Əvəz etdir də. Natrium xlor. Özür istəyirəm, xlor 2 yox. Natrium xlor 1 hidrogen. Çünki natrium 1 valentdir. Kalsium 2 valentdir. Kalsium xlor 2 plus hidrogen. Alüminium neçə valentdir? 3 valentdir. Alüminium xlor 3 plus hidrogen. Gördünüz, alüminium 3 valent, xlor da 1 valentdir. 3-ün 1-ə. Amma məsələn, sizə versinlər ki, indi civə plus H-xlor deyirsiniz, reaksiya yoxdur. Və yaxud da gümüş plus H-xlor reaksiyam yoxdur. Belə. Elə, indi bunu apardıq. Hidrogendən sonra yerləşən elementlər, yəni bunlara da aiddir mis, civə, gümüş, qızıl. Bunlar H-xlorla reaksiya getməz. Bunları da tanımladıq. Halogenlərin təyini. T
Təyin nədir? Yəni, floru nə ilə təyin edirəm? Xloru nə ilə təyin edirəm? Bromu nə ilə təyin edirəm? Yodu nə ilə təyin edirəm? Uşaqlar, floru maqnezyumla, xlor, brom, yodun hər üçünü isə gümüşlə, argentiumla, gümüşlə təyin edirəm. Tək edirəm, flor maqnezyumla, xlor, brom, yod argentiumla təyin olunur. Gəlin baxaq. Florun təyin nə idi? Maqnezyum. Yəni, maqnezyum üzərinə gəlinsin flor 2. Alınır maqnezyum flor 2 çöküntüsü. Çünki maqnezyum 2 valent, flor da 1 valent. Və bu çöküntünün rəngi sarıdır, yaddan çıxarmayın. Argentium plus xlor 2 alınır argentium xlor. Xlor. Bu çöküntü isə ağ rəngli çöküntüdür. Bəs dedik argentium xlordan başqa argentiumu bromla, həmçinin argentiumu yodla da təyin edirəm. Bromla da yodla da çöküntü işarəsi bilirsinizsə bu oxun aşağıdır. Qazın işarəsi yuxarı və çöküntü aşağıdır. Argentium brom olur sarımtıl, tam sarı yox, sarımtıl. Amma argentium yod, bax sarı, bax bu çöküntülər mütləq dəzbərdir. Ki, bilməlisiniz ki, maqnezyum flor ilə gedəndə maqnezyum flor 2 sarı rəngli çöküntüdür. Argentium xlor ilə ağ, argentium bromdan sarı, argentium yod ilə isə sarımtıl çöküntü alınır. Bir də qaldı, mən dedim, bayaq dedim H flor, H xlor, H brom, H yod. Bunlar oksigensiz turşular idi. Bir də dəfə oksigenli turşular. Bizim o turşular sırasında öyrəndiklərimiz. H xlor O, H xlor O 2, H xlor O 3, bir də H xlor O 4. Uşaqlar, H xlor O'nun adı hipoxlorid. H xlor O 2'nin adı xlorid. H xlor O 3'nin adı xlorat. H xlor O 4'nin adı perxlorat. Məsələn, uşaqlar, belə bir sual var ki, deyir ki, perxlorat turşusunda neçə oksigen var? Həmin dəqiqə perxlorat yazıda saxlayırsınız ki, H xlor O 4'dür. Deməli, nə qədər 4'dür. Hipoxlorid hansı idi? H xlor O. Xlorid, H xlor O 2, xlorat, H xlor O 3. Perxlorat da H xlor O 4. Belə.